Salam əziz izləyicilər. Bugün atom və nüvə fizikasına ait son başlığı, yəni nüvə reaksiyaları, zəncirvari nüvə reaksiyası, nüvə reaktoru, istilik nüvə reaksiyaları və s. ait olan testləri izah edəcəm. Vaxt itirmədən birinci sualdan başlayaq. Birinci sualda Wilson kamerasının iş prinsipi hansı hadisəyə əsaslanır? Burada hadisələrə fikir verir. Məsələn, fotoeffekt hadisəsinə aidiyyatı yoxdur. Tam qayıtma aidiyyatı yoxdur. Sonra termoelektron emissiyası yenə aidiyyatı yoxdur. Cavab, ifrat doymuş buxarın kondensasiyasıdır. Və nəzərinizə çatdırım ki, Wilson kamerasından yüklü zərəcikləri qeydə almaq üçün istifadə edilir. İkinci suala baxırıq. Şualaman udulma dozası hansı ifadə ilə təyin edilir? Burada enerjinin kütləyə olan nisbətidir. Yəni, Y bölünsün M'dir. D bərabərdir, Y bölə M. Vahidi də col bölə kilogram. Üçüncü sualda, M kütləli cismin udduğu yonlaşdırıcı şualamanın enerjisi hansı ifadə ilə təyin edilir? Burada enerjini tapmaq lazımdır. D bərabərdir, Y bölünsün M'dir. O zaman Y bərabərdir, D vurulsun M'ə. D variantıdır. Dördüncü sualda radioaktiv şualanmanın udulma dozasının vahidi hansıdır? Udulma dozasının vahidi 1 qreydir. Yəni, və yaxud açılışın yasaq 1 qrey col bölünsün kilograma bərabərdir. Beşinci sualda Heger sayğacı hansı məqsədlə istifadə edilir? Deməli, Heger sayğacından ionlaşdırıcı şualanmanı qeyd etmək üçün. Qeyd etmək üçün istifadə edilir. Sonra 6-cı suala baxırıq. Bunlar daha çox nəzəri suallardır. Wilson kamerasına hansı məqsəd üçün istifadə edilir? Wilson kamerasından yüklü zərəcikləri qeyd etmək üçün. 7-ci sual. Nüvə reaktorunda zəncirvari reaksiyanın stasional getməsi üçün neytronların artma əmsalı hansı qiymət almalıdır? Stasional getməsi üçün qiyməti 1-ə bərabər olmalıdır, yəni B variantı. Neytronların artma əmsalı hansı qiymətində zəncirvari nüvə reaksiyası sönür? Reaksiyanın sönməsi üçün K kiçikdir, 1 olmalıdır. Burada da 1-dən kiçik olan yalnız D variantıdır. 9-cu sualda alfa şualar ibarətdir. Bundan əvvəlki testdə də demişdik ki, yəni başlıqda alfa şuaları helium 2-4 atomlarından ibarətdir. Yəni, helium nüvələri selindən. Y variantı. 10-cu sualda, hansı elementar zərəcilər sükunətdə ola bilməz? Bu, fotona aiddir. Çünki fotonun sükunət kütləsi yoxdur. 11-ci sual, hansı elementar zərəcik elektrik gücünə malik deyil? Elektrik gücünə malik olmayan neytrondur. C variantı. 12-də, hansı elementar zərəcik elektrik gücünə malik deyil? Eyni ilə foton da elektrik gücünə malik deyil. 13-də iki üçlü zərəciyin Wilson kamerasına izləri üçün L1 böyükdür L2-dən və D1 kiçikdir D2 münasibətləri doğrudur. Onların enerjiləri və yükləri arasında hansı münasibət doğrudur? Deməli, yadınızda qalsın ki, əgər uzunluq böyükdürsə, L trayektoriyanın uzunluğudur, uzunluğu böyük olanın enerjisi böyükdür. Yəni, əgər L1 böyükdür L2-dirsə, deməli, Y1 böyükdür Y2-dən. Diametr isə, deməli, yüklü olduğu kimidir. Diametri böyük olanın yükü də böyükdür. Burada diametr ya da izlərin eni götürə bilərsiniz. İz nə qədər enlidirsə, onun yükü o qədər çox olur. Ona görə, əgər D1 kiçikdir, D2 şərtini ödəyirsə, deməli, Q1 də kiçikdir, Q2 olacaq. Yəni, Y1 böyükdür Y2-dən və Q1 kiçikdir Q2-dən. C variantı. 14-də baxırıq. Yenə eyni qayda ilə baxırıq. Fikir verirsə, L1 kiçikdir L2-dən və kinetik enerji və yaxud da zərrəciyin enerjisi onun uzunluğu ilə, trayektoriyanın uzunluğu ilə düz mütənasibdir. Yəni, daha uzun olduqca, iz nə qədər uzundursa, enerji də o qədər çoxdur. Ona görə L1 böyükdir L2 olduğuna, daha doğrusu burada kiçikdir L2 olduğuna görə, Y1 kiçikdir Y2-dən. Yüksə İzin eni ilə düz mütənasibdir. Ona görə D1 böyükdür, D2 şərtini ödədiyinə görə Q1 böyükdür, Q2-dən. Bu variant ola bilməz. Q1 böyükdür, Q2-dən, Y1 kiçikdir, Y2-dən, yəni C variantı.
15-ci sualda D vuraq M ifadəsində hansı fiziki kəmiyyət təyin edilir? D M kütləli cismin udduğu şalaman dozasıdır. Biz D-nin düsturunu yazsaq, Y bölünsün M-dir, yəni enerji. Buradan Y bərabərdir, D vurulsun M-dir. Yəni şualanma, udulan şualanmanın enerjisi Y variantı. Sonra 16-cı suala baxırıq. Y bölək M ifadəsi hansı fiziki kəmiyyət təyin edilir? Bu D-dir, yəni şualanmanın udulma dozasıdır. 17-də nüvə reaktorunda hansı element neytronları yavaşıtmaq üçün istifadə edilir? Deməli, nüvə reaktorunun quruluşuna da diqqət etsəz, mən dərs izahında demişəm, orada neytronları yavaşıtmaq üçün qrafitdən istifadə edilir. 18-ci sualda nüvə reaktorunun hansı element neytronları yavaşıtmaq üçün istifadə edilir və yaxud ağır sudan da istifadə edilir. Yəni, ağır su və qrafit hər ikisi neytronları yavaşıtmaq üçün istifadə edilir. 19-cu sualda udulan enerjinin sabit qiymətində şualanmanın udulma dozasının kütlədən asılığı Y sabitdirsə D bərabərdir, Y bölünsün M-dir, yəni kütlə ilə tərs mütənasibdir, cavab B variantıdır. 20-ci sualda şualanmanın udulma dozasının kütlə sabit olduqda Y ilə düz mütənasibdir, yəni C variantıdır. Yenə düsturu yazırıq, D bərabərdir, Y bölünsün M-dir. Nə qədər çox enerji udularsa, udulma dozası da o qədər böyük olar. 21-də neytronların artma əmsalının hansı qiymətində zəncirvari nüvə reaksiyası baş verməz? Zəncirvari nüvə reaksiyasının baş verməməsi üçün vahiddən kiçik olmalıdır. Cavab D variantıdır. Vahidə bərabər olanda stasional zəncirvari nüvə reaksiyası olur, yəni sabit gedir. Vahiddən böyük olduqda isə artıq partlayışla nəticələnir. 22-də neytronların artma əmsalının hansı qiymətində zəncirvari nüvə reaksiyası baş verər? Burada da vahiddən böyük olan variantı götürürsünüz. 23-də uran 92-238 elementinin nüvəsində neçə ədəd və hansı zərrəcik buraxılmalıdır ki, 92-235 izotopuna çevrilsin? Burada 3 foton yanlışdır, çünki fotonun yük ədədi yoxdur və yaxud burada 3 neytron buraxsa ödənilər. Çünki neytronları çıxanda burada 3-ün çıxırıq, 92 dəyişmir, 92 protonların sayıdır. Buradan alınır uran 92-235. Yəni cavab C variantıdır 23-cü sualda. Əslən bunu bu şəkildə də yaza bilərik. Yəni uran 92-238 çıxılsın X elementi. Bu çevriləcək uran 92-235-ə. Fikir verirsə, yük ədədi dəyişməyib, ona görə protonların sayı dəyişməz. Ona görə 2 proton da yanlışdır və yaxud elektronun sayının dəyişməsi də protona təsir edə bilməz. 3 pozitron da yanlışdır. Doğru cavab 3 neytrondur. Yəni, nükleonlardan 3-ü. 24-də nüvə reaksiyasında çatışmayan zərrəcik hansıdır? Burada saxlanma qanununa görə yük ədədi və kütlə ədədi saxlanma qanununa baxacağıq. Burada X elementi var. Deməli, 19, 20-nin üstə 1 gəlir. Bura 21-dir. Deməli, X elementində 2 qalır. Yəni, 19-dan, 21-dən çıxırıq 19-un bərabərdir 2. Yük ədədi 2-dir. Kütlə ədədinə baxırıq. 44-ün üstə 1 gəlir. Bu verir 45. Bu tərəfdə isə 41-dir. 45-dən də 41-in çıxanda qalır 4. X elementi oldu 2, 4. Bu da helium nüvəsinə uyğundur. Eyni qaydada 25-ci suala baxırıq. 25-də burada X elementi var. Aşağı hissəyə baxsaq, yəni yük ədədləri 26-dır. 25-dir, deməli burada 1-dir. Kütlə ədədləri 55-in üzərinə 1 gəlirik, 56. Deməli, kütlə ədədə 1-dir, çünki burada 55-dir. X 1, 1-dir. Bu da hidrogen atomunun nüvəsinə uyğundur. Yəni A variantıdır. Sonra 26-cı suala baxırıq. 26-da da yenə eyni qayda ilə davam eləsək, 25-in üzərinə 1 gəlir 26, bura 26-dır, X elementinin yük ədədi 0-dır. Kütlə ədədinə baxırıq, 55-in üzərinə 1 gəlirik 56, burada 55-dir, deməli bu da 1-dir. Bu da 0-1, yəni neytrona uyğundur. Sonra bir cins maqnit sahəsində yerləşdirilmiş Wilson kamerasında yüklü zərrəciyin izi, deməli M-in qövsü şəkilindədir. Bu, hansı zərrəcikdir? Öncə zərrəciyi müsbət və yaxud mənfi olduğunu müəyyən etməyə çalışaq. Maqnit sayəsində zərrəciyə
Lorentz qüvvəsi təsir edir və Lorentz qüvvəsinin istiqaməti sol əl qaydası ilə təyin edilir. X olduğuna görə əlin üstünü tuturuq şəkilə tərəf. 4 barmağı da yuxarı tuturuq, yəni V istiqamətində. Fikir verirsə, 4 barmağı yuxarı tutanda baş barmaq düşür sol tərəfə, yəni bu tərəfə. Amma zərrəciyin meyl istiqaməti sağ tərəfədir. Yəni efloris bu tərəfə yönəlib, sağa. Ona görə biz 4 barmağı əksinə tuturuq. Buradan belə nəticə çıxır ki, zərrəcik mənfidir. Cavablarda da mənfi olan yalnız elektrondur B variantı. Məsələn, neytron ola bilməz, neytron yüksüzdür. Pozitron müsbətdir, alfa zərrəcik müsbətdir. Proton da müsbət zərrəcikdir. Eyni qaydada 28-ə baxırıq. 28-də də nöqtə, yəni induksiya şəkildən bizə doğru olduğuna görə əlin için tuturuq. 4 barmağı yuxarı tutanda, yəni V istiqamətində, baş barmaq düşür sağ tərəfə. Amma fikir verirsə, zərrəciyin meyl istiqaməti sol tərəfədir. Yəni, efloris sola yönəlib. O zaman biz 4 barmağı əksinə tutmalıyıq V-nin. Yenə buradan belə nəticə gəlir ki, zərrəcik mənfidir. Və cavablardan mənfini seçəndə elektrondur. 28-ci sualda da cavab oldu D variantı. Ardınca 29-a baxırıq. İstirik nüvə reaksiyası zamanı 2 protonun birləşməsi nəticəsində deuterium və neutrino ayrılır. Bunlardan başqa hansı hissəcik ayrılır? 2 proton birləşib, ona görə yazırıq P1-1, üstə gəl P1-1, alınıb buradan deuterium, yəni hidrogen və yaxud D ilə yazan 1-2. Neutrino da zaten yüksüz və kütləsiz də ona görə onu yazmıram. Burada yük və kütlələrin saxlanma qanunu ödənməlidir. Fikir verirsə, birin üstə bir gəldim. Yük ədədləri 2-dir, amma burada yük ədədi 1-dir. Deməli, x elementinin yük ədədi 1 olmalıdır. Kütlələrləri 2-dir, bu da 2-dir, burada 0-dir. Deməli, x elementi 1-0. Daha doğrusu, 1-0. Buna da uyğun olan cavab pozitrondur, yəni B variantı. Sonra 30-cu suala baxırıq. İstilik nüvə reaksiyası zamanı plazmanın yüksək temperaturu nəyə görə lazımdır? Deməli, nüvələrin klon itələməsinə üstün gəlməsi üçün. Yəni C variantıdır. Nüvələr müsbət yükə malik olduğuna görə onları birləşdirmək çox çətindir. Yəni müsbətlər bir-birindən itələnir. Həmin klon itələməsinə üstün gəlmək üçün yüksək temperatura ehtiyac olur. Ona görə məsələn Günəşdə temperatur çox yüksək olduğuna görə istilik nüvə reaksiyaları çox rahat gedir. 31-ci sualda uran 92-235 nüvəsi neytronun təsiri ilə bölünərək, neytronun təsiri ilə bölünmək bu deməkdir, uran 92-235 üstə gəl neytron 0-1 bölünərək, deməli 54-139 və 38-94 alınıb. Bu zaman neçə sərbəst neytron ayrılır? Öncə saxlama qanununa görə baxırıq. Bura 92-dir. Aşağı hissəni toplasaq 54-ün üstə 38 gələndə yenə verəcək 92. Onsuz da neytron deyir, yəni yük ədədində bir dəyişmə yoxdur. Sonra 235-in üzərinə 1 gəlirik. Bu verir 236. Bu tərəfdə isə 139-un üzərinə 94 gəlirik. Deməli, 9-un üstə 4 gələndə 13 verir, 3 yazırıq bir yadda, 12, 3, 233. 236-dan 233-ə gəlib, 236-dan çıxırıq 233-ün, cavab qalır 3 neytron, yəni Y variantı. Bir şey də diqqət edin ki, parçalanma neytronun təsirli olduğuna görə mən reaksiyada üzərinə bir ədəd neytron gəldim. 32-ci sualda da uran neytronun təsiri ilə bölünür. Yenə eyni reaksiyanı yazırıq. Yəni uran 92-235 üstə gəl neytron 0-1 parçalanıb. Deməli baryum 56-142 üstə gəl kripto 36-91. Və deyir ki, bu zaman neçə sərbəst neytron ayrılar? Yenə yük ədədi ilə işimiz yoxdur. 10-36 gəldi, 92 eləyir. Kütlə ədədlərinə baxırıq. 235-in üzərinə 1 gəlirik. 236. Bu tərəfdə 236-dır. Burada 142-in üzərinə 91 gəlirik.
142 üstə gəl 91. 233 eləyir. 236-dan 233-ün çıxanda cavab qalır 3. Yəni bu halda da 3 sərbəst elektron alınacaq. 33-ə baxırıq. X, Z, A 2 dənə helium atomu və 1 dənə elektron buraxılıb. Y radioaktiv çevrilməsində element Mendeleyev cədvəlində yerini necə dəyişər? İndi burada 2 dənə helium atomu buraxıldığına görə normalda 1 alfa zərrəci yolunda bu 2 ədəd alfa deməkdir. Dövrü sistemin son əvvəlinə doğru 2 xana yerini dəyişirdi. 2 dənə olduğuna görə 4 xana dəyişdi. Üstə gəl bir dənə elektron buraxdığına görə burada yazırıq Y-in yerinə Z çıxılsın 4-dürdü. Amma üzərinə 1 gəldiyimizə görə Z çıxılsın 3. Ona görə də dövrü sistemin axırına doğru 3 xana sürüşər. Yəni B variantıdır. Yenə deyirəm, 2 dənə helium atomuna görə 4 vahid azaldı. Sonra isə elektrona görə 1 vahid artdı. Ona görə Z çıxılsın 4-ün üzərinə 1 gəlir. Bu da verir Z çıxılsın 3. Eyni qaydada 34-ə baxırıq. Burada da 2 ədəd elektrondur və 1 dənə helium atomudur. Ona görə Y-i yazanda Y elementi üçün 1 alfa zərrəciyə görə yazırıq Z çıxılsın 2. 2 dənə də elektron buraxılıb, üstə gəl 2. Ona görə də yeri dəyişmir. Yəni D variantı. 2 xana əvvələ doğru, sonra isə sona doğru getdiyinə görə yeri dəyişilməz qalır. Ardınca 35-ci suala baxırıq. Azot 7-14 izotopunun nüvəsi neytronu udarkən naməlum element və alfa zərrəcik əmələ gəlir. Burada neytron udma reaksiyası olduğuna görə yazırıq azot 7-14 üstə gəl neytron 0-1 və burada naməlum element X elementi üstə gəl alfa zərrəcik əmələ gəlir. Alfa zərrəcik də helium 2-4-dür. İndi saxlanma qanununa baxsaq, burada yük ədədi 7-dir. 0 gəlir, zaten burada qalır 7. Kütlə ədədi isə 14-ün üstə 1 gəlir 15. Həmin qayda baxsaq, 7-dən 2-sini çıxırıq. Qalır burada 5. Kütlə ədədində isə 15-dən 4-ün çıxırıq. Qalır 11. Yəni cavab 5-11 bor elementinə uyğundur. Y bəndidir. 36-cı suala baxırıq. Azot izotopunu nüvəsi alfa zərrəcik udarkən naməlum element və proton əmələ gəlir. Burada da alfa zərrəcik udur. Ona görə yazırıq azot 7-14. Üstə gəl helium 2-4. Çünki alfa zərrəcik helium 2-4-dür. Və burada saxlanma qanununa görə 14-ün üstə 4 gəlirik 18. Yük ədədi isə 7-nin üstə 2 gəlirik verir 9. Və burada alınıb naməlum element X elementi üstə gəl proton 1-1. 9-dan 1-in çıxırıq qalır 8. 18-dən 1-in çıxırıq qalır 17. 8-17 oksigen izotopuna uyğundur. Yəni A variantı. 37-ci suala baxırıq. Alüminium 13-27 izotopunun nüvəsi protonlarla bombardıman edilərək naməlum element və alfa zərrəcik əmələ gəlir. Həmin element hansıdır? Burada da reaksiyanı yazsaq, yazırıq alüminium 13-27, üstə gəl proton 1-1. Alınır alfa zərrəcik, yəni helium 2-4, üstə gəl X. Yenə saxlanma qanununa görə 17-nin üstə 1 gəlirik. Daha doğrusu bu 27-dir. 27-nin üzərinə 1 gəlirik, verir 28. 13-ün üzərinə 1 gəlirik, verir 14. Bu tərəfdə 2-dir. 14-dən 2-sini çıxırıq, qalır 12. Kütlə ədədində isə 28-dən 4-ün çıxırıq, qalır 24. Yəni, magnezium 12-24. D variantı. Sonra 38-ci suala baxırıq. Col bölək grey ifadəsi hansı fiziki kəymətə uyğundur? Bu əslində kütləni verir. Yəni düstur olaraq baxsaq, M bərabərdir, Y bölünsün, D-dir. Enerjinin vahidi coldur. Udulma dozasının vahidi isə greydir. Ona görə kütləni verir, B variantı. 39-da grey vuraq kilogram. Yəni lap da grey belə yaza bilərik. Grey bərabərdir, col bölək kilogram, vurulsun kilogram. Kilogramlar gedir, qalır col, yəni enerjinin vahididir.
40-cı sualda joule bölü kilogram, bu da düstur kimi yazsa, deməli D bərabərdir, Y bölünsün M'dir, şualanmanın udulma dozasının vahididir. 41-ci sualda qrey vurulsun, kilogram vuraq bölü metr, qreyin əvəzinə yazırıq joule bölünsün kilogram, vurulsun kilogram, bölünsün metr, kilogramlar gedir, qalır joule bölü metr, joule əvəzinə yazırıq newton vuraq metr bölü metr, cavab qalır newton, yəni qüvvət. B variantı. 42-ci sualda yine vahidə uyğundur. Burada da öncə qreyin əvəzinə yazırıq joule bölü kilogram, vurulsun kilogram bölü saniyə. Kilogramlar gedir, qalır joule bölü saniyə. Bu da gücün vahidini verir. Çünki watt bərabərdir, joule bölünsün saniyədir. Yəni işin zamana nisbətidir. 43-ə baxırıq. Farad vurulsun volt kvadratı bölünsün deməli kilogram. Burada faradın əvəzinə yazırıq kulom bölünsün volt vurulsun kilogram. Volt kvadratını saxlayırıq. Bunlardan biri getdi. Buradan qalır kulom vurulsun volt bölünsün kilogram. Kulom vurulsun volt bizə joule verir. Joule bölü kilogram da şualanmanın udulma dozası. Buradan joule oradan alınır. Çünki W bərabərdir. Q düsturu var. Q vurulsun U. Və yaxud da elektrik sayısında görülən işin düsturu var. Q vurulsun U. Yəni joule bərabərdir. Kulom vurulsun volt. Sonra 44-cü suala baxırıq. Kulom kvadratı bölünsün farad vuraq kilogram. Əslində kondensatorun enerji düsturuna görə biz bunu joule ilə əvəz edə bilərik. Və yaxud da əvəzləmə aparaq. Kulom kvadratın olduğu kimi saxlayıram. Faradın əvəzinə yazıram. Kulom bölünsün volt vuraq kilogram. Volt qalxır yuxarı. Kulomlardan biri gedir. Yenə qalır kulom vurulsun. Volt bölünsün kilogram. Yəni joule bölü kilogram şualanmanın udulma dozası. 45-ə baxırıq. 45-də də qreyin əvəzinə yazırıq. Joule bölü kilogram vurulsun kilogram bölünsün metrin kubu. Burada kilogramlar gedir, qalır joule bölü kub metr və yaxud da newton bölünsün metrin kvadratı. Bu da bizə verir 1 pascal, yəni təzyiq, Y variantı. Sonra 46-cı suala baxırıq. Qrey vurulsun kilogram bölü metr kvadratıdır. Yenə qreyin əvəzinə yazırıq joule bölü kilogram vurulsun kilogram bölü metrin kvadratı. Kilogramlar gedir, joule bölü metr kvadratı. Joule əvəzinə yazırıq newton vuraq metr bölü metrin kvadratı. Qalır newton bölü metr. Bu da K bərabərdir F bölünsün X. Yəni sərtlikdir, C variantıdır. Sonra 47-ci suala baxırıq. Elementar zərrəciklərdir. Burada məsələn elementar zərrəciklərə elektron, yəni bir də ki proton. Bunlar elementar zərrəciklərə aiddir. Atom elementar zərrəcik deyil, alfa zərrəcik elementar zərrəcik deyil. Çünki helium atomudur, molekulunda aidatı yoxdur. Yəni cavab 1-5-dir. Sonra 48-ci suala baxırıq. Elementar zərrəcik deyil. Alfa zərrəciklər 2, atom 3. Bunlar elementar zərrəcik deyil. Yəni C variantı. Elektron, proton və neytron elementar zərrəciklərə aiddir. 49-da nüvə reaksiyası zamanı nüvə protonu udur və alfa zərrəcik şualandırır. Nəticədə nüvənin kütlədədir. Nüvə X elementidir. Məsələn, bu Z A-dır. Əgər protonu udursa, üstə gəl proton 1-1, alfa zərrəcik isə şualandırır. Çıxılsın, helium 2-4. Burada saxlanma qanununa görə yazsaq, deməli, sonda belə olacaq. Bu bir Y elementidir. Y atomu yaranır deyək ki, Z üstə gəl 1, çıxılsın 2, ona görə qalır Z çıxılsın 1. A üstə gəl 1, çıxılsın 4, ona görə qalır A çıxılsın 3. Nəticədə nüvənin kütlədədi 3 vahid azalar. Yəni Y variantı. 50-də də nüvə reaksiyası zamanı nüvə protonudur və alfa zərrəcik şualandırır. Nəticədə elementin sıra nömrəsi. Eyni reaksiyadır. Protonudur və alfa zərrəcik şualandırır. Protonu udanda yük ədədi 1 vahid artır. Yəni Z üstə gəlib 1 olur. Sonra heliumdan da 2 dənəsi getdiyinə görə Z çıxılsın 1 olur. Yəni yük ədədi
və yaxud da sıra nömrəsi bir vahid azalar. B variantı. Sonra 51-ə baxırıq. Nüvə reaksiyası zamanı müsbət üçlü zərrəciklərin böyük miqdarda kinetik enerjiyə malik olması nəyə görə lazımdır? Bu, əslində, bayaqçı sualla demək olar eyni şeydir. Nüvələrin klon itələməsinə üstünlük gəlməsi üçün. Yəni, Y variantı. Ona görə temperatur çox yüksək olmalıdır. 52-yə baxırıq. Nüvə reaksiyası zamanı hansı zərrəcik yaranar? Burada yük ədədlərinə baxırıq. 3-ün üzərinə 1 gəlirik, 4 eləyir. Kütlə ədədlərində 7-ün üstərinə 1 gəlirində 8. Bu tərəfdə 4-də ona görə X elementində yük ədədi 0 olacaq. 4-ün üstə 0 gəlirində 4-ü versin. 7-dir. 8-dən 7-sini çıxırıq. 1 qalır. Ona görə element 0, 1-dir. Bu da neytrona uyğundur. Yük ədədi 0-dır. Kütlə ədədi isə 1-ə bərabərdir. Sonra 53-ə baxırıq. Göstərilən nüvə reaksiyasında alınan naməlum nüvəni müəyyən edin. Bu, əslində, deməli, model suallara yox, dimin keçirdiyi onlayn imtihanlara düşən suallardan biridir. Fikir verirsə, uran 92-235-dir. Üzərinə bir dənə neytron gəldiyinə görə, burada oldu uran 92-236 və burada 3 dənə neytron alınır. 3 neytron alınır. Əlavə olaraq da 56-147-dir. Biz burada 92-dən 56-sını çıxıb sıra nömrəsini tapırıq. Çünki neytron üçün yük ədədi onsuz da 0-dır. 92-dən 56-sını çıxanda burada qalır 36. Yəni, X elementinin yük ədədi 36-dır. Kütlə ədədini tapmaq üçün deməli, burada bir dəqiqə mən tam görə bilmirəm. Kitabdan baxım, o 142-dir, yoxsa 147. Tamam, 142-yə bərabərdir. 142, 3 dənə neytron üzərinə gəlirik. Bu verir 145. Çünki neytronlar da nəzər almaq lazımdır. O zaman 236-dan çıxırıq 145-i. Burada qalır 91. O zaman bizim element oldu 36-91. Bu da uyğundur Y variantına. Ardınca 54-cü suala baxırıq. Yenə eyni qayda ilə tapacağıq. Göstərilən nüvə reaksiyasında alınan naməlum nüvəni müəyyən edir. Deməli, burada uran 92-235. Üzərinə bir dənə neytron gəldiyinə görə bu oldu uran 92-236. Bundan sonra parçalanmada 3 dənə neytron alınır və bir dənə də kripton alınır. Öncə yük ədədini tapaq. 92-dən çıxırıq 36-sın. Burada qalır 56. Yəni, X elementinin sıra nömrəsi 56-dır. Sonra kütlə ədədini tapmaq üçün 91 üzərinə gəlirik 3. Çünki 3 dənə neytron var. Bu eləyir 94. Ardınca 236-dan çıxırıq 94-ün. Deməli, 56-142 alındı, yəni Y variantı, barium elementinə uyğundur. Sonra 55-ci suala baxırıq. 55-ci sualda istilik nüvə reaksiyası hansıdır? İstilik nüvə reaksiyası yüngül nüvələrin birləşmə reaksiyasıdır. Yəni, o reaksiyada, məsələn, hidrogen atomları birləşirək, burada hidrogenlə tritium birləşir və helium atomu alınır. Yüngül nüvələrin birləşmə reaksiyasına istilik nüvə reaksiyası deyirlər, çünki burada çox küllü miqdarda istilik alınır. 56-cı sualda Heger sayğacının tutumu 32 pikofaraddır. Sayğacda boşalma vaxtı 2/18 cüt bir valentli ion əmələ gəldikdə, onda gərginliyin dəyişməsini hesablayır. Burada düsturu yazsaq, Q bərabərdir SU-ya, Q-nü də yerinə N-yə yazırıq. Yəni, N-yə bərabərdir SU. Düsturdan Y-ni tapsaq, daha doğrusu U-nu istəyir gərginliyi, U bərabərdir N-yə bölünsün S. 2/10^8 vurulsun 1/16/10^-19. Bölünsün, C-də 32 pikofaraddır, yəni 32 vurulsun, 10^-12.
Bunu da yaza bilərik. 3 onda 2 vuraq. 10 üstü mənfi 11. Bunları ixtisar aparırıq. 3 onda 2 ilə. Mənfi 11 yuxarı qalxır. Olur 19. Və cavab qalır 1 volt. Yəni B variantı. 57-ci suala baxırıq. Herger sayğacında elektrik tutumu 16 pikofaraddır. Sayğacı birləşdirilmiş voltmetrin gərginliyi 10 volt azaldığını göstərdikdə sayğacda boşalmaq neçə cüt bir variantlı ion əmələ gəldiyi müəyyən edir. Yenə eyni düsturla yazırıq. Yazırıq N-yə bərabərdir CU-ya. Buradan N bərabərdir CU bölünsün Y. 16 pikofaradı yazırıq 16 vuraq 10 üstü mənfi 12 vurulsun 10. Bölünsün 1.6 vuraq 10 üstü. Bunu da yazırıq 16 vuraq 10 üstü mənfi 20. Mənfi 19 idi. Üzərinə bir cəhədim. 16 ilə 16-nı ixtisar apardıq. Burada yuxarı qalxanda 10 üstü mənfi 11 vurulsun 10 üstü 20. Burada qalır 10 üstü 9. Yəni B variantı. 58-ci sualda bir uran 92-235 nüvəsi parçalandıqda 200 megaelektron volt enerji ayrılır. 4.7 gram parçalandıqda nə qədər enerji ayrılır? Öncə 4.7 gramın neçə mol olduğunu tapaq. Bir moldakı atomların sayıyla da əlaqələndirmək olar. Burada bir molu 235-dir və mol miqdarını tapanda 235 uyğundur 1 mola. Dörtdamonda 7 isə x mola uyğundur. Buradan x-i tapanda x bərabərdir. Dörtdamonda 7 bölünsün 235. Bunu bu şəkildə saxlayırıq. Mol sayı bu qədərdir. Bir nüvəsi parçalananda əgər 200 megaelektron volt ayrılırsa, x molu parçalananda öncə atomların sayını tapırıq. N bərabərdir. N vurulsun. Deməli, NA'dır. Yəni, buradakı atomların sayını tapırıq. O zaman 4.7 bölünsün 235, vurulsun NA 6 vuraq 10 üstü 23, ardınca vurulsun 200 megaelektron volt. Yəni, 200. Burada 4.7-ni 200-ə vuranda bu verir. Sər aparaq burada öncə biz. Buradan 2 sıfır aparaq. 2 qalsın. Burada 470 eləyək. 470-i 235-ə böləndə 2 düşür. 2-ni 2-yə vuranda 4. 4 dəfə 6-da 24. 24 vurulsun. 10 üstü 23. Bunu da yazırıq. 2.4 vuraq 10 üstü 24. Yəni cavab D variantıdır. Eyni ilə 59-cu suala baxırıq. Burada da İzotopun bir nüvəsi bölünərkən 200 megaelektron volt enerji ayrılır. 24 vuraq 10 üstü 22 megaelektron volt enerji almaq üçün nə qədər uran bölünməlidir? Öncə burada sayı tapmaq lazımdır. N-i tapanda N bərabərdir 24 vuraq 10 üstü 22 bölünsün 200-ə. Bunu da yazırıq 2 vuraq 10 üstü 2. Alınır 12 vuraq 10 üstü 20. 12 vuraq 10 üstü 20 sayda atomdur. 1 molda 6 vuraq 10 üstü 23 saydadır. X molda isə 12 vuraq 10 üstü 20 sayda. Buradan x-i tapanda x bərabərdir 12 vuraq 10 üstü 20 bölünsün 6 vuraq 10 üstü 23. Yəni bu bizə verir 0.2 mol. Bir mol 235-dir. Mində 2 molsa 235-i vururuq mində 2-yə. Bizə verəcək 470, yəni mində 470 qram və yaxud da 470 milliqram. Cavab Y variantıdır.
Yine qeyd edirəm ki, bu 59-cu sualda öncə biz N-i tapdıq, yəni radioaktiv nüvələrin sayını tapdıq. Sonra sayıya görə mol miqdarını tapdıq ki, burada radioaktiv deməli, nüvənin mol miqdarı 0,2 moldur. 1 molu 235 qram idi. Bunu da deməli, 2 molun tapmaq üçün, daha doğrusu 1,2 bu 1,2-dir. 1,2 gram molun tapmaq üçün 235-i vurduq 1,2-yə, verdi 1,470 gram. O da 470 milliqrama bərabərdir. 60-cı suala baxırıq. Deməli, 1 uran 92-235 nüvəsi parçanda 200 megaelektron volt enerji ayrılır. 2,35 gram izotop parçanda nə qədər enerji ayrılır? Öncə 2,35 gramın neçə mol olduğunu tapaq. Bunun üçün nü bərabərdir. M bölünsün, M ilə həll edəsək. 2,35-i bölürük 235-ə. Bu da verir 0,1 mol. %1 moldakı atomların sayını tapsaq, N bərabərdir, nü vuraq NA. Yəni, 6 vuraq 10 üstü 23 vurulsun 0,1. Bunu da yaza bilərik 6 vuraq 10 üstü 21. Yəni, 23-dən 2 dənə 0 apardıq. 6 vuraq 10 üstü 21 saydadır. Bir dənəsindən 200 ayrılırsa, o zaman ümumi enerjini tapanda Y bərabərdir. 6 vuraq 10 üstü 21 vurulsun 200-ə. Bu da verir 12 vurulsun 10 üstü 23 və yaxud da 1,2 vuraq 1,2 vuraq 10 üstü 24. Yəni cavab A variantıdır. 61 də eyni tip sualdır. 61-in həllini burada yazacağım. Deməli, 61-də pluton 94-239 izotopunun bir nüvəsini bölünəndə 200 megaelektron volt enerji ayrılır. 2,39 gram pluton izotopu bölünərsə nə qədər enerji ayrılır? Yenə ilk olaraq mol miqdarını tapmalıyıq. Yəni, M bölünsün M nisbətinə görə. Kütlə 2,39-dur, molyar kütlə 239-dur. Bu verir 0,1. Ardınca %1 moldakı atomların sayını tapsaq, 0,1-i vururuq 6 vuraq 10 üstü 23-ə. Cavab olur 6 vuraq 10 üstü 21. Atomların sayı bu qədərdir. Bir dənəsindən 200 megaelektron volt ayrılırsa, buradan tapmaq üçün yazırıq Y bərabərdir. N vurulsun. Bunu kiçik yeylə əvəz edirəm, yəni 200-lə 6 vuraq 10 üstü 21 vurulsun 200 megaelektron volt. Cavab olur 1,2 vuraq 10 üstü 24 megaelektron volt. Yəni D variantı. 62-də eyni tip suallardan biridir. Bunu da həll edək. Deməli, bir nüvəsinin bölünməsindən 200 megaelektron volt enerji ayrılır. 12 vuraq 10 üstü 22 megaelektron volt enerji almaq üçün nə qədər plutonun bölünməlidir? Eyni qayda ilə tapsaq, bir dənəsindən 200-dürsə, sayı tapmaq üçün N bərabərdir. Ümumi enerji, yəni 12 vuraq 10 üstü 22 bölünsün 200. Burada da nisbət tapanda qalır 6 vuraq 10 üstü 20. Radioaktiv nüvələrin sayı 6 vuraq 10 üstü 20-dir. Bunun mol miqdarını tapsaq, nü bərabərdir, N bölünsün NA-dır. Yəni, 6 vuraq 10 üstü 20 bölünsün 6 vuraq 10 üstü 23. Burada qalır 10 üstü 3-də 1, yəni 0,01. 1,1 mol. 1 mol, buradan fikir verirsə 239 qramdır. 0,1 mol. X qramdır. X-i tapanda 239-u vururuq 0,1-ə. Bu da verir 0,1239 qram. Üzr istəyirəm, bu 9-dur. Bu da bərabərdir 239 milliqram. Çünki 1 qram 1000 milliqrama bərabərdir. Yəni 1 qramı bərabər veririk 1000 milliqrama. 63-cü suala baxırıq. Burada uran 94-239
Pluton izotopunun bir nüvesi bölünürken 200 megaelektron volt enerji alır. 239 miligram pluton izotopu bölünürse ne kadar enerji alırlar? 239 miligramı biz yazabiliriz. 0'dan 1000'de 339 gram. Ona göre önce mol miqdarını tapmalıyıq bu sualda. Mol miqdarı tapmaq için yazırıq nü bərabərdir. M bölünsün M. Yani 1000'də 239 gram bölünsün 239 gram. Nisbət olur 0'dan 1000'də 1 mol. Sonra 1000'də 1 moldakı atomların sayını tapsaq. N bərabərdir nü vuraq N'a. Yani 6 vuraq 10 üstü 23 vurulsun 0'dan 1000'də 1. Bu da bərabərdir 6 vuraq 10 üstü 20. Radioaktiv nüvələrin sayıdır. Enerjini tapanda bir dənəsindən ayrılan enerjinin sayına vururuq. 200'ü vururuq 6 vuraq 10 üstü 20'yə. Cavab olur 12 vuraq 10 üstü 22 və yaxud 1.2 vuraq 10 üstü 23. Yəni D variantı. Sonra 64'e baxırıq. İstilik nüvə reaksiyasındakı naməlum izotopu müəyyən edin. Fikir verirsə burada proton 1-1'dir. Üzərinə X elementi gəlib və alfa 2 alfa alınıb. Yəni 2 helium 2 4 deməkdir. Yük ədədinə baxsaq burada yük ədədi 4'dür. 2-ni 2-yə vururuq 4'dür. Kütlə ədədi 2-ni 4'ə vururuq 8'dir. 4'dən 1'in çıxanı da burada qalır 3. 8'dən 1'in çıxanı da qalır 7. Cavab 3-7'dir B variantı. Yenə deyirəm, reaksiyalarda yük ədədi və kütlə ədədini saxlama qanunu ödənməlidir. Məsələn, bu reaksiyanı burada ayrıca yazsaq, proton 1-1 üstə gəl X elementi, buradan alınır 3 alfa, yəni 3 helium 2-4. Sağ tərəfdə yük ədədi 2 dəfə 3-üm 6-dır, kütlə ədədi 3 dəfə 4-üm 12-dir. 6'dan 1'in çıxırıq, burada qalır 5. 12'dan 1'in çıxırıq 11. Cavab 5-11, yəni A variantıdır. 66-cı sualda bir cins maqnit sahəsinə yerləşdirilmiş Wilson kamerasına alfa hissəciyi daxil olur və K trayektoriyası üzrə hərəkət edir. Həmin sürətlə bu sahəyə daxil olan proton hansı trayektoriya üzrə hərəkət edir? Öncə nəzərə almaq lazımdır ki, alfa hissəcik də müsbətdir. Yəni müsbət, proton da müsbətdir. Ona görə proton alfa hissəciklə eyni istiqamətdə gedəcək. Yəni ya 1 ya da 2-dir. Sonra radiusun düsturun yazsaq, R bərabərdir, MV bölünsün, QB-dir. Alfa üçün radiusu yazsaq, R alfa bərabərdir, alfa zərrəcikdə 2, 4-dür. 4V bölünsün, 2B. Bu da bərabərdir, 2V bölünsün, B. Radiusu proton üçün yazsaq, proton 1, 1-dir. Ona görə 1V bölünsün 1B. Bu da V bölünsün B'dir. Müqayisədən də görünür ki, alfa hissəciyin radiusu protonun radiusundan böyükdür. Müqayisədən də görünür ki, alfa zərrəciyin radiusu protondan böyükdür. Ona görə də 1 və 2-dən K-dan kiçik olanı götürür. Yəni cavab 1-dir. A variantı. Eyni prinsipinə 67-yə baxırıq. Burada da protonun daxil olur. Proton K trayektoriyası üzrə gedir. Alfa hissəciyin trayektoriyası müəyyən edir. Protonun trayektoriyasına baxsaq və yuxarıdakı müqayisədən də gördük ki, alfa zərrəciyin trayektoriyası protondan daha böyükdür. Yəni R alfa böyükdür, R protondan. Yenə deyirəm, proton da müsbətdir, alfa zərrəcik də müsbətdir. Ona görə eyni tərəfə meyil edəcəklər. Yəni, proton sola meyil etdiyi kimi cavab ya 2-dir, ya da 1. Yəni, sol tərəfi olanlar. Bu, Lorentz qüvvəsinin istiqamətinə görə müəyyən edilir. Biz də radiusu böyük olanı götürəcəyin, yəni K-dan böyük olan, burada 2 olduğuna görə cavab B variantıdır, yəni 2. Artıq atom fizikasına ait testlərin hamısını bitirdik. Növbəti videolarda yəqin ki, bölmələr arası genetik əlaqəni paylaşacağım. Sağ olun, növbəti videolarda görüşənə qədər.